Azərbaycan mədəniyyəti, ədəbiyyatı və incəsənəti də məhz Prezident İlham Əliyevin bu sahəyə qayğısı sayəsində yeni inkişaf mərhələsinə qədəm qoydu. Bu sahənin inkişafına Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun rəhbəri, UNESCO və ISESCO-nun xoşməramlı səfiri Mehriban xanım Əliyevanın təşəbbüskarlığı da töhfəsini verdi. Qız Qalası Beynəlxalq İncəsənət Beynəlxalq Milli Rəqs və Musiqi Mistislav Rastropoviç adına Beynəlxalq Musiqi Gəncədə keçirilən Zəriflik Beynəlxalq Musiqi Qəbələ Beynəlxalq Musiqi Üzeyir Hacıbəyli adına Beynəlxalq Musiqi Bakı Beynəlxalq Caz Avropa Tolerantlıq Festivalları yüksək səviyyədə təşkil olunur. Beynəlxalq Azərbaycan Xalçası Simpozyumu Bakı Beynəlxalq Memarlıq Müsabiqəsi Sərgilər ənənə halını alıb. Beynəlxalq Muğam Mərkəzi tikilərək istifadəyə verilib. Beynəlxalq Muğam Festivalları min illərin yadigarı olan sənətincimizə yeni nəfəs verir. Dünya bir daha Azərbaycan Muğamının möcüzəli sehrinə düşür. Bir sözlə, Mehriban xanım Əliyevanın geniş ictimai-siyasi fəaliyyəti dünya səviyyəsində Azərbaycan qadınının müsbət obrazının formalaşmasında əvəzsiz rol oynayır.